Real TV'de interview vaxtıdır. Vaxtınız xeyir olsun. Studiyada sizinle mənim İsmail Yaşıroğlu. Qonağımız Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının Avropa Ofisinin rəhbəri Budimir Plavşiç və Respublika Baş Dövlət Baytarlıq Müfəttişi Qalib Əbüləliyevdir. Elə heyvan sağlamlığından danışacağıq. Xoş gördük birinizi. İlk öncə istəyirəm Qalib müəllim, sizdən başlayaq. Avropa Ofisinin rəhbəri təşkilatın Azərbaycanda səfərdədir və bəlli komissiyanın müşahidələri həyata keçirilir. İstəyirəm ilk öncə bu barədə tamaşaçılarımıza məlumat verəsiniz. Son illərdə bizim ölkənin baytarlıq sisteminin inkişaf elətdirilməsində bir məqsəd əsas götürülür ki, ölkəmizin baytarlıq sistemi Ümumdünya Heyvan Sağlamlığı Təşkilatlarının standartları əsasında qoyulsun. Məlumat üçün deyim ki, Dünya Heyvan Sağlamlığı Təşkilatı 1924-cü ildə yaradılıb. Hazırda dünyanın 182 ölkəsi təşkilatın üzvüdür. O cümlədən biz də təşkilatın üzvüyük və Azərbaycan təşkilatın Avropa ofisi tərəfindən idarə olunur. Avropa ofisi tərəfindən bizimlə bir yerdə 153 ölkənin idarəçiliyi həyata keçirilir. Və əhəmiyyətli dərəcədə irəliləyişən ayrı olmuşuq. Belə ki, həm baytarlıq xidmətinin, həm baytarlıq nəzarətinin təşkilatın qaydalarına uyğun həyata keçirilməsi, aparılan nəzarət tədbirləri, müşahidələr, xəstəliyə qarşı profilaktik tədbirlərin icrası, bunların hamısı bizə imkan verir ki, ölkəmizdə heyvan sağlamlığı əhəmiyyətli dərəcədə təmin olunsun və bizim ölkəmizdə istehsal olunan məhsulların başqa ölkələrə, dünya bazarına çıxışı təmin olunsun. Son dövrlərdə xüsusən qeyd eləmək olar ki, Avropa ölkələrinə artıq bir sıra məhsulların ixracı həyata keçirilə bilir. Bu, bizim təşkilatımıza və ölkəmizə yaranı etibardan irəli gəlir. Və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının bir qaydası var ki, son 15 ildə bir xüsusi bir alət qayda üzrə ölkələrin baytarlıq sisteminin qiymətləndirilməsi həyata keçirilir. Bu qiymətləndirmədə baytarlıq sisteminin bütün tərəfləri araşdırılır, boşluqlar analiz olunur, təkliflər verilir. Hər bir kriteriya üzrə 5 ballıq sistemli qiymətləndirmə həyata keçirilir və ən yüksək və ona yaxın və ya ki, 4 və 5 qiymət alınan bütün kriteriyalar üzrə ölkələrdə məhdudiyyətsiz şəkildə heyvanların və heyvan mənşəli məhsulların ticarəti həyata keçirilir. Hazırda həmin komissiya bizim ölkəmizdə işləyir və araşdırma işləri bu ayın 21-nə qədər davam edəcək, sonra artıq ölkə üzrə hesabat hazırlanacaq. Cənab Plavşiç, Azərbaycana, Bakıya xoş gəlmişsiniz. Təəssüratlarınızı öyrənmək istəyirəm və Azərbaycanda qida təhlükəsizliyi sisteminin qurulması və ölkəmizdə bu istiqamətdə görülən işlərlə bağlı istəyirəm fikirlərinizi bizlə bölüşəsiniz. Salam and thank you for your invitation. Öncə Azərbaycana gəlməyimdən çox məmnunam və televiziyanızda dəvət aldığım üçün də mən öz məmnunluğumu bildirmək istəyirəm. Qeyd etmək istəyirəm ki, mən qeyd etdiyiniz kimi sözü gedən qurumun Ümumdünya Heyvan Sağlamlıq Təşkilatının nümayəndəsiyəm, Avropa Regional Ofisinin rəhbəriyəm və sözü gedən təşkilat 182 ölkəni təmsil edir və burada əsas götürülən məsələlər heyvan sağlamlığıdır, heyvan demək xəstəlikləridir və heyvan mənşəli qidaların istehsalından bağlı olaraq bu 182 ölkə üçün tətbiq olunan beynəlxalq standartlar ki var. Biz bu istəyirik ki, bu ölkələr arasında olan həmin bu əməkdaşlıq çərçivəsində bu standartların həyata keçirilməsini onlar təmin etsinlər. Və qeyd etmək istəyirəm ki, mən bu istiqamətlə baytarlıq xidmətinin işçilərlə mən çox yaxın burada söhbətləri biz apardıq və bu müddət ərzində də bizə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi bu işlərin həyata keçirilməsində böyük köməklik etdi və onu da qeyd etmək istəyərdim ki, keçən həftə Kənd Təsərrüfatı Nazirliyi tərəfindən təşkil olunmuş kənd təsərrüfatının rəqəmsallaşdırılması mövzusunda keçirilən konfransda mən iştirak etmişəm və onu da xüsusi olaraq vurğulamaq istəyirəm ki,
əvvəlki dövrlərlə müqayisədə bu istiqamətdə həm qida təhlükəsizliyi, həm də heyvan sağlamlığı sahələri üzrə Azərbaycanda çox qlobal irimiqyaslı yüksək nəticələr verilən fəaliyyətlər həyata keçirilmişdir. Ministry of Agriculture and FAO and we in my during my visit I had the great opportunity to speak with the leadership of food Xüsusi olaraq vurğulamaq istəyərdim ki bu dövr ərzində Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən bu görüşlərin keçirilməsində həm rəhbərlik həm də digər şöbələrdə olmuşam. Yəni bu müddət ərzində çox böyük köməklik göstəribdir sözü gedən qurum və orada həmkarlarla görüşmüşəm, müxtəlif şöbənin əməkdaşlarla görüşmüşəm, fikir mübadiləsi aparmışıq və eyni zamanda biz laboratoriyalara səfər etmişik, orada olan mövcud vəziyyəti ilə tanış olmuşuq. Xüsusi olaraq eyni zamanda onu da qeyd etmək istəyərdim ki, Azərbaycan Respublikası bu yaxınlarda təxminən bir həftə öncə Qida təhlükəsizliyi haqqında qanun vericiliyi qəbul edilməsində qəbul etmişdir və gələcəkdə də digər sahələr üzrə də yeni qanun vericiliklərin qəbul olunması gözlənilir ki, bu həmçinin baytarlıq haqqında qanun vericiliyin qəbuluna da şamil edilir. Və bir məsələni də mən qeyd etmək istəyərdim ki, biz Azərbaycan Respublikasında baytarlıq sahəsində çox mühüm işlər həyata keçirilmişdir. Laboratoriyaların, baytarlıq laboratoriyalarının yaradılması, ondan sonra malqaranın identifikasiyası, onların izlənmə qabiliyyətinin təkmilləşdirilməsi, risklərin qeydə alınması, onların qiymətləndirilməsi və risklərin uyğun olaraq müvafiq tədbirlərin həyata keçirilməsi də bu müvafiq qurumlar tərəfindən həyata keçirilir ki, bu da çox sevindirici bir haldır. Və eyni zamanda onu da qeyd etmək istərdim ki, dövlətin həyata keçirdiyi həm insan sağlamlığı, həm də heyvan sağlamlığı ilə əlaqədar olan siyasəti çox yüksək şəkildə qiymətləndirilir və qənaət bəxşdir. Bir məsələni mən xüsusi önə çəkmək istərdim ki, bildiyimiz kimi patogenlər belə deyək ki, sərhəd tanımır. Yəni o insandan da heyvandan da insana keçə bilər və buna görə də bu aparılan tədbirlər hər iki istiqamətinin əhatə edilməsi məqsədə uyğun hesab olunur. Bildiyimiz kimi təxminən 85% kimi olan patogenlər ki var, bu patogenlər həm insandan heyvana, heyvandan insana keçilir və buna görə də bu işlərin görülməsində mütləqdir ki, hər iki sahəni nəzərə almaq və hər iki istiqamətdə mübarizə tədbirlərinin həyata keçirilməsi lazımdır. Pathogens not only for animals but also for humans, meaning that we could cover now many hazards. Növbəti sualım sizə olacaq Qalib müəllim. İstəyirəm Avropa təcrübəsini bu gün Azərbaycanda bu istiqamətdə həyata keçirilən işlərlə müqayisə eləyək. Nə qədər effektivdir bugün gördüyümüz işlər? Yəni bizdə aparılan islahatların görülən tədbirlərin məqsədi ondan ibarətdir ki, dünyada ən uyğun, ən yüksək standartlara bizim həyata keçirdiyimiz həm xidmət, həm nəzarət tədbirləri uyğunlaşdırılsın. Təbii ki, Avropada mövcud olan vəziyyət yüksək qiymətləndirilir. Ona görə bir sıra ölkələrin hədəfi budur ki, Avropa səviyyəsində bu işləri qura bilsin. Onu qeyd eləmək istəyirəm ki, bu bizdə aparılan həmin qiymətləndirmədə də məqsəd ondan ibarətdir ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının standartları ilə, o cümlədən Avropada da işlər həmin standartlara uyğun qurulur. Müqayisə eləyəndə bizdə hansı boşluqlar varsa, o yüksək səviyyəli mütəxəssislər tərəfindən aşkar edilib ortaya çıxarılacaq. Müzakirələr aparıb, bundan çıxış yolları üçün bir strategiya sənədi hazırlanacaq və sonra addım-addım mövcud olan boşluqların aradan qaldırılması, təkmilləşmələrin aparılması, yeri gəlsə qanunvericiliyin yenilənməsi, inkişaf elətdirilməsi sayəsində fəaliyyətlər həyata keçiriləcək. Və son bizdə bu qiymətləndirmə işləri birinci dəfə 2008-ci ildə, ikinci dəfə 2015-ci ildə həyata keçirilib. Hazırda görülən işlər, ilkin təəssüratlar bundan ibarətdir ki, daha böyük irəliləyişə biz nail olmuşuq. Yəni son məqsədə artıq demək olar ki, yaxınlaşırıq.
ve ülkemizde de hem heyvan hastalıklarının azad zonalarının yaradılması, hem bir sıra təhlükəli heyvan hastalıklarından ümumiyyətlə ölkənin azad olunması istiqamətində fəaliyyətlər həyata keçirilir. Bu, hazırda ölkəmizdə olan mütəxəssislər tərəfindən də kifayət qədər yüksək qiymətləndirilmişdir. Və bundan sonra bizim artıq ölkəmizdə istehsal olunan məhsulların qida təhlükəsizliyi tələblərinin yerinə yetirilməsi o həddə gəlib çatacaq ki, artıq bizim Avropa ölkələrinə istehsal elədiyimiz məhsulun ixracatında maneələr aradan qalxacaq. Və ilk növbədə bizim ixracatımızın coğrafiyası genişlənəcək. Deyəndə ki, məhsulu, istehsalı və yaxud xəstəliklərə nəzarət məsələləri dünya standartlarına uyğun qurulsun. Burada məqsəd ondan ibarətdir ki, ilk növbədə bir ölkə daxilində, öz vətəndaşlarımız üçün, ölkə üçün bu bir zəmanət yaradır ki, heyvandan insana keçən xəstəliklərin qarşısı alınır. Heyvan mənşəli məhsullar, hansı ki, ərzaq kimi istifadə olunur və yaxud xam mal kimi istifadə olunur, insan üçün təhlükəsizdir. Və bu, bir daha qeyd edeyim ki, bizə imkan verəcək ki, həm ölkə daxilində qida təhlükəsizliyi təmin olunsun, eyni zamanda istehsal üçün geniş bir iqtisadi imkanlar yaransın. Cənab Plavşiç, sağlam heyvan həm də sağlam qida deməkdir. Ümumiyyətlə, istəyirəm bugün həm Azərbaycanda, həm də dünyada bu istiqamətdə hansı işlər görünməlidir? Tövsiyələriniz nədir? Fikirlərinizi öyrənək. You said right thing, which is healthy animal, healthy human. We all share the same planet with animals. Sağlam heyvan, sağlam qida məhsulu. Yəni bunlar bir-biriylə sıx bir-biriylə əlaqəli şəkildə bir-biriylə ayrılmaz tellərinə bağlıdır. Və mən onu xüsusilə qeyd etmək istəyirəm ki, yəni burada biz onları heç ayıra bilmirik. Nə mənada ki, onlar da planetin bir yaradıcı, yaratdığı bir deyək ki, bir varlıqdırlar. Və buna görə də biz hər tərəfli şəkildə, əgər biz qida təhlükəsizliyinə danışırsa, biz burada həm insan amilini, həm də heyvan amilini önə çəkməliyik. Yəni, bu əgər hər populyasiya, bu populyasiyalardan birinə zərər dəyərsə, o digər populyasiyalar da onun digər bir yan təsirlərinə məruz qalacaqdır. Məsələn, götürək sağlamlıqla bağlı olaraq dünyada baş verən böhran, böhranlı hallar, epidemiyaların yayılması və son olaraq, xüsusi olaraq mən COVID-19 virusunun dünyada tüğyan etməsi və eyni zamanda bu demək, bu həmin bu mikrobların bu dözümlülük dərəcəsi, yəni ki, heç bir, hər hansısa bir, belə deyək, vasitələrə, dərman vasitələrinə qarşı onlar effektiv olmurdular. Yəni, bunu xüsusilə biz vurğuluyaq. Biz bu işlərin görülməsində də biz eyni addımları atmalıyıq. Yəni, istər bu olsun, COVID olsun, istər vərəm xəstəliyi kimi digər epizodik durumlar olsun. Yəni, bu şəkildə biz işlərimizi aparmalıyıq. Əgər biz həqiqətən də bu işlərə vaxtında düzgün yanaşmasaq, aradan qaldırma tədbirlərini düzgün şəkildə həyata keçirməsək, onda biz gərək onun nəticələrinə, pis nəticələrinə, aqibətinə qatlanaq. Bir məsələni mən qeyd eləmək istəyirəm ki, ərzaq təhlükəsizliyi, qida təhlükəsizliyi eyni zamanda da demək, sağlam qidaların ticarəti ilə bağlı olaraq addımların atılmasına öz tövbəsini verir. Məsələn, biz digər bir məsələləri götürmək istəyirəm mən xəstəliklərlə bağlı olaraq. Əgər tutaq ki, bir əgər quruzluq xəstəliyi yayılırsa, onlar əlbəttə ki, itlərdə yayılır, ondan sonra insanlara keçir və bu, belə deyək, dövrədən bir problemdir. Yəni, problemlərin kütləvi xarakterini nəzərə alaraq biz bu işləri düzgün şəkildə istiqamətləndirmək. Biz Azərbaycanda bu işlərlə əlaqədar olaraq hansı fəaliyyətlərin həyata keçirilməsini biz məsələsinə toxunduqda isə onu qeyd etmək istəyərdim ki, baxmayaraq ki, qısa bir müddət keçmişdi. Keçən il konfransda səsləndirilən bu malqara təsərrüfatlarının identifikasiya məsələsi var idi. Azərbaycan həqiqətən də kütləvi şəkildə bunu iri planlı şəkildə identifikasiya sistemini həyata keçirdi ki, bu da artıq öz tövbəsini verməyə başlamışdır. Qalib müəllim,
Qonağımızın Bakıya səfəri çərçivəsində komissiya müşahidələrini apardı. Siz özünüz komissiyanın nəticələri, müşahidələrin nəticələrinə razısınız mı? Yəni bizim gözləntilərimizə uyğundur. Ona görə ki, bu Ümumdünya Heyvan Sağlamlığı Təşkilatlarının standartları gizli deyil. Təşkilatların internet resurslarında var və hər bir ölkədən müəyyən olmuş nümayəndə təşkilatda ki, hər bir ölkə bir adamla təmsil olunur. Bunların arasında da daxili resurslarla müzakirəsi daima aparılır və biz özümüz də komissiyasız bu öz gördüyümüz işləri qiymətləndirəndə təqribən irəliləyişləri hiss edirdik. Amma bunun beynəlxalq səviyyədə təsdiq olunması vacibdir və bu bəzi hallarda bir ümumiləşmiş formada bu hesabatlar hazırlanır ki, artıq bu qiymətləndirmənin nəticəsi təşkilat tərəfindən bütün dünyada yayılır və o da ölkəmizdəki baytarıq nəzarəti, baytarıq xidməti və qida təhlükəsizliyinin hansı səviyyədə olmasın bir rəsmi sübutudur. Ondan sonra bunun nəticəsi olaraq artıq mənim sadaladığım məsələlər ətrafında digər ölkələrlə müzakirə aparmaq çox asan olur. Bəzi hallarda idxal-ixrac proseslərində istehsalçı müəssisənin qiymətləndirilməsində heç də həmin ölkəyə gedib qiymətləndirmə aparmağa ehtiyac yoxdur. O halda ki, həmin ölkədə bu qiymətləndirmə həyata keçirilib təşkilat tərəfindən və müvafiq hesabat təqdim olunur. Bu baxımdan bizim gözləntilərimiz daha çoxdur ki, əvvəlki iki qiymətləndirmədən daha çox nailiyyətlərimiz indiki qiymətləndirmədə biz buna nail olacaq. Yəni, Beynəlxalq Təşkilatın artıq Azərbaycanda qida təhlükəsizliyi sayəsində verdiyi rəy bizim nə qədər təhlükəsiz qida ilə təmin olunduğumuzun bariz nümunəsidir deyə bilərik. Bəli, indi demək əsasımız var onun. Cənab Plavşiç, növbəti sualım Azərbaycandakı qida təhlükəsizliyinin başqa ölkələrdəki qida təhlükəsizliyi sistemi ilə müqayisəsi olacaq. Bir çox ölkələrdə müşahidələr aparmışsınız və Azərbaycanla müqayisə etsək, bu günlər Azərbaycanda qida təhlükəsizliyi hansı səviyyədədir və Azərbaycan tamaşaçıları, hansılar ki, bugün bizi izləyirlər, rahat şəkildə bu qidalardan, təhlükəsiz şəkildə bu heyvanlardan istifadə edib qidalana bilərlərmi? I'm here for several days and by experience I could say yes. It is not only safe, it is very good. Bəli, mən 7 gündür ki Azərbaycandayam və mən çox əminliklə deyə bilərəm ki, Azərbaycanda qəbul etdiyim bütün qida məhsulları çox dadlı, çox keyfiyyətli, çox ləzzətlidir və çox da sağlamdır. Və mən xüsusilə vurğulamaq istəyirəm ki, Azərbaycan vətəndaşları ümumiyyətlə bu qidalardan faydalana bilərlər və bu qidalar hamısı yaxşı istehsal olunurlar, keyfiyyətlidirlər və eyni zamanda da həm bu qida məhsullarını xaricədə ixrac etmək üçün imkanlar olmalıdır. Və bu işlərin həyata keçirilməsində bir neçə məqamı mən diqqətə çatdırmaq istəyirəm ki, bunlardan ən əsas önəmlisi xəstəliklərə nəzarət məsələsidir. Xəstəliklərə nəzarət deyəndə biz həm insan xəstəliklərini, həm heyvan xəstəliklərini, həm də qida məhsullarının yaratdığı xəstəliklərin nəzarətə götürməsi məqsədə uyğun hesab edirik. Yəni, bunlar hamısı bir yerdə biz bunu hərəkət edən hədəf adlandırırıq. Niyə görə hərəkət edən hədəf adlandırırıq? Ona görə ki, bu elə bir prosesdir ki, hər zaman o hərəkət edir, inkişaf edir və bu hərəkət edən hədəfin belə deyək, budaqları altında biz bu işlərin həyata keçirilməsini, ona uyğunlaşdırılmasını biz təmin etməliyik. Sağlam qida dedikdə, sağlam məhsul əldə eləmək üçün mütləq olan müvafiq şərtlər vardır ki, bunlarda da ən öncül gələni, əgər biz sağlam məhsul əldə eləmək istəyiriksə, sağlam qida məhsulu əldə edəmək istəyiriksə, biz gərək sağlam heyvanlar olsun və bu sağlam heyvanlar da istifadə elədikləri sağlam yem məhsulları olsun. Və hər zaman bütün bu proses ərzində, yəni
tarladan son məhsulun hazırlanmasına kimi bütün gigiyena qaydaları hamısına riayət olunmalıdır. Bu da mütləq şəkildə müvafiq nəzarət çərçivəsində həyata keçirilməlidir. Bu nəzarətin də aparılması onun üçün mütləqdir ki, çünki bu müddət ərzində riskləri qiymətləndirmək mümkün olur və bu riskləri qiymətləndirdikdən sonra da müvafiq qarşı preventiv tədbirlər həyata keçirilməsi üçün istiqamətlər müəyyən etmək olur və eyni zamanda da biz son nəticə olaraq bütün əhali üçün sağlam qida məhsulunu əldə edə bilirik. Yəni bu hər il davam edən bir prosesdir. Bunları nəzarətdə saxlamaq lazımdır və nəticə etibarilə biz istehlakçıları mühafizəsini sağlamlığını təşkil edirik, təmin edirik və eyni zamanda da biz necə deyirlər, sağlam qida məhsulu və eyni zamanda dadlı qida məhsulu əldə etmək imkanına malik olur. To provide safe food for the whole nation. Hər ikinizə müsahibəyə vaxt ayırdığınız üçün təşəkkür edirəm. Qeyd edək ki, qonaqlarımız Respublika Baş Dövlət Baytarlıq Müfəttişi Qalib Əbdürəliyev və ölkəmizdə səfərdə olan Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının Avropa Ofisinin rəhbəri Budimir Plavşiç idi. Heyvan sağlamlığından və təhlükəsiz sağlam qidadan danışdıq. Salamat qalın.